Aparıcı İlkin Həsəninin xanımı Aysel fəlakət obrazı ilə tanınan aktyor Elşən Orucovun boşanmasına münasibət bildirib. Bu barədə İlkinin həyat yoldaşı Instagram səhifəsində status yazıb. O fəlakətin boşanması barədə sosial şəbəkədə tənqid yazanlara bu sözləri deyib. Bilib-bilmədən kiminsə ailə məsələsinə, evlənməsinə, boşanmasına, ana olmasına, niyə ikinci dəfə ana olmamasına iyrənc rəylər yazırsınız. Özü də üzdə deyil, kompüter və ya telefon arxasında. Özünü namuslu, gözəl, ağıllı, cəmatı isə eybəcəl, tərbiyəsiz hesab edən, cılız insanlara baxıb nifrət edirəm sadəcə. Qadınlığınızdan utanın. Çünki siz bədbəxtliyinizin günahını ancaq onda bunda axtarırsınız. Qeyd edək ki, Orucov 2018-ci ildə İlahi adlı xanımla ailə həyatı qurmuşdu. Onların bu nikahdan bir qız övladları var. Cütlüyün boşanma xəbəri ötən gün çıxıb və sosial şəbəkədə müzakirə edilib.